Herkese salam olsun. Ay qardaş. He, he, he. Herkesə salam. Bu günləri əvvəl dediyim kimi əyləncəli insan olduğumu demişdim sizlərə. Bu günləri o əyləncəli günlərdən biridir. Uşaqlarla bərabər yığışmışıq, gəlmişik. Voleybol oynayırıq Ağşəhər bulvarında. İstəyirəm sizləri aparım uşaqların yanına, bir yerdə uşaqları tanıyasınız. Çünki ilerleyen günlərdə o uşaqları siz çox görəcəksiniz videoda. Ona görə indirdən istəyirəm ki, onları tanıyasınız. Hal-hazırda məncə paltarlarımı dəyişməliyəm, sonra da uşaqların yanına getməliyəm. Ona görə gedib paltarımızı dəyişək, sonra da uşaqların yanına gedək. Bəli, mən artıq hazıram. Gedir indi uşaqların yanına. Birlikdə yedək. Tuncaya da təşəkkür edirəm. Bayaq da mənim üçün kameramanlıq eləyir. Çox sağ ol, Brettin. Qafım bağlıya. Sizləri bizim profesional voleybol takımı ilə tanış eləmək istəyirəm. Profesional basketbolçu Şahin Dikayas. Hey! Oruz bəy, necəsiniz? Yaxşı, uzunam bu gündə. Uzun. Əsli xanım, Əsli xanım, Əsli xanım. Əsli xanımı sizlərlə tanış eləmək istəyirəm. Əsli xanımın da YouTube kanalı var. Gedib YouTube kanalını izləyib ona dəstək ola bilərsiniz. Çox çox maraqlı videolar çəkməyə başlayın. Çox sevdiyin Əsli xanımı dəstək olun, videolarını bəyənin, like atın, kommentlər yazın. Aslı Cabrailova Aslı kanalına girin. Abone olun, like edin, kommentlər yazın. Açık. Açık. Teşekkür ederim Esli Hanım. Buyurun buraya. Allah! Allah! Burada sizi Ümit Bey ile tanışalım istiyorum. Ümit Bey, Ümit Bey. Salamlar, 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 salamlar. Burada da Ertuğrul Bey var. Sağ ol. Qohumçuluq. Neyse, gedek. Ve biz hal-hazırda başlayırız oyunumuza. Siz de küçük bir şeyler izleyeceksiniz. Ve özünüzü necə istəyirsiniz? Ərin, necə gedir oyun? Yaxşı performans səgiləməsəm də. Yox, niyə məncə atışların yaxşıydı? Axıcı atışlarım. İnşallah nə vaxt futbol oynayırıq? Birinci gün, siz amma deyəsən məşğul üstlərim. Hə, inşallah gələcək. Çox gözəl oynamamız gedir. Hə, ümid də oynayır ha futbol? Bənzəyəm. Qəşəng. Tuncay bəy, siz özünüzü necə istəyirsiniz? Yaxşısınız? Əsli Azərbaycan idmançısı. Oyundan diyanıbdı və siqaret qulaq çəkir. 5 azeyni alırsınız bunu, 3 atmış azeyni isə siqaretlərini alırsınız və çəkirsiniz. Qətransız sağlamınıza o qədər ziyan vurdu. Təşəkkür edirəm. Əsli xanım, eşitdim bu oyun siz sayı alacaqsınız. Davay. Bravo! Oo, bravo, bravo. Demək ki, sənin üçün kamera lazım imiş.
oynadık bir 2-3 oyun. Necədir? Həm kimi güclü. Bacı çox vacib sual verir əslində oyunla bağlı. Davam. Niyə oyuncu dostumuza balam deyir? Şahinə. Şahinə, niyə deyirsiniz? Şahinə demirəm, mən topa deyirəm. Yəni ki, o qalibiyyətə deyirəm ki, balam. Balam, başladı belə eləməyə. Məncə, mən də qatılıram Toğrula. Əsli sən başa düşmürəm. Burada da hal-hazırda bizim takım... Uyudu. Bravo, vur. Əla. Oyunumuz bitdi, qutardı. Çox maraqlı oyun keçdi, yəni dəhşət bir oyun oynadıq. 2 saat oyun oynadıq həqiqətən də. Fikirləşmədim ki, bu qədər maraqlı keçər. Yəni burdan demək istəyirəm ki, doğrudan yəni sizin də belə böyük bir klubunuz, ətrafınız varsa, uşaqları belə maraqlı, qızlı olanını vaqif oynaya bilərsiniz. Çox istəyərdim qızlarla da futbol oynaya bilək, amma ki qızlarla futbol oynama biraz çətinliyəcək. Olamam, mən dəyişim, oradan sən göbəyi ilə əzəb ilə görsən. Çox maraqlı oyun keçdi, yəni ki burdan bunu demək istəyirəm. Siz də yəqin ümid edirəm ki, maraqlı görüntülər izlədiniz, baxdınız. 4 ay ərzində ilk dəfə həyatdan bu qədər zövq alınmıyor. Başdan əlin əsir amma. Əlim əsir yox, əlimin kirinə zadına var, birdən qapı qara kirdi. Oruç bəy, siz uduzdunuz. Siz uduzdunuz. Təbrik elə də qardaşım. Niyə təbrik edirəm? Niyə təbrik edirəm? Ərtoğ bəy, sən doğrudan da çox maraqlı oyun. Şahin bəy, siz də təbrik edirəm. Mən də təbrik edirəm qələbəyə görə. Çox sağ olun, əla oyun idi həqiqətən. Çox sağ olun. 5 manat vermək olmazdı vəbşə görə. Sən 10 manat verməsən uduzdunuz. Nəyə görə? Biz bunu qumara çevirdik. Oruç bəy artıq pulum verdi Şahin. Çox sağ olun. Hamımız hər 5 manatdan açırıq. Gəlin maraqlı belə aktivitə edirik. Yəni dedim ki, videonun sonuna gəldi. Görək uzaqdan, bürətim. Dedim ki, videonun sonuna gəldi. Sağ olun videonu izlədiyiniz üçün. Aşağıdan like, abunə, onlar hamısını özünüz hədiyyə edirsiniz. Sağ olun, salamat qalın, görüşərək.